Hər kəsə salam. Burada da mən sizə salam eləyirəm. Nişandan sonra biz evə gəldik. Başladıq mən xonçalarımda olan məhsulları atmağa. Mən də istədim sizə məhsulları ayrı-ayrı yox, elə hamısını bir yerdə, elə xonçadan atılanda göstərim. Əvvəldə göstərdiyim şərfi pul birdən almışdıq. Sonra krasovkanı və çantanı, onları krasovkanı Həzrətxanovdan səhv etmirəmsə, çantanı isə Gənclikdə bir mağazadan almışdıq. Rənglərini çox bəyəndim və onları dərsləşdirdim. Ondan əlavə orada bilmirəm başqa nə göstərdim. Bu pencəyi isə mən 28 Mallda yerləşən Quiz mağazasından aldım. Heç orada girməmişdim. Bu pencəyi görəndə isə çox bəyəndim. Qiyməti isə 145-dən düşmüşdü 45 manata. Mən də tez görən kimi bəyəndim və aldım. Bu çantanı isə Mangodan əldə etmişəm. Belə bir çanta məndə bu rəng yox idi. Ondan əlavə sallanışı, duruşu o qədər gözəl idi ki, mən bunları aldım. Ayaqqabılarımı isə Charles Kate mağazasından əldə etmişəm. 41 ölçüdür. Yenə bunları da bu ayaqqabını da mən həmin çanta ilə dəstləşdirdim. Rəngi çox xoşuma gəldi. Bu şərfi isə mən Guess mağazasından almışam. Qiyməti 140 manat idi. Biraz bunun bəlkə də saten olmayanını almaq olardı, amma elə mən bunu bəyəndim ki, sonra da istifadə üçün. Bunu isə Zara mağazasından əldə etmişəm. Şalvar və köynəyi. Köynəyin üstündə gördüyünüz kimi biraz iç göstərir, amma o problem deyil. Gördüyünüz kimi onun üzərində çox incə naxışlar var, biçirlər var. Köynəyi çox incə, çox qəşəng eləyirdi. Çox bəyəndim. İndi isə keçirəm mən makyaj və baxım xonçalarımda olan məhsulları isə tək-tək göstərirəm. Bu bluşı mən Real Beauty mağazasından əldə etmişdim. Real Tex'lə qarışdırdım. Pamadanı Kiko'dan əldə etmişdim. Mən buradan göstərib verdikcə bibim qız da orada bizə qonaqlar gəlmişdi. Onlara göstərirdi. Sonra isə tuş, tonal krem, concealer və s. Onları mən L'Oreal'dan əldə etmişəm. Rossmann mağazasından. Bunlar da yəni hər birini seçdim. Öz rəngimə, tonuma uyğun olaraq nəyi istifadə edəcəmsə onu aldım. Yəni düşünürəm ki, düzgün olan da budur. Əgər nəyi istifadə edəcəmsə onu aldım. Yəni əlavə bir şey almağa gərək görmədim. Bu Victoria'nın bədən losyonu və bədən spreyini isə yenə Real Beauty mağazasından. Bu sponju isə Olivia mağazasından əldə etmişəm. Bunların hər birini çox bəyənərək aldım. Bəzi məhsullar məndə evdə var idi. Heç açmamışdım. Elə onları da qoydum. Həm xonçada gözəl görünüşü var idi. Burada isə bibim qızı bilmədən girir kadraja. Sonra deyir ki, ay kadraja girdim. Həmin yerlərdə düşüb fikirləşdim ki, maraq qatır. Ona görə də heç kəsmədim o yerlərini. Bu ten paletini isə gələk mən bunu açıb göstərərdim sizə. Başqa bir videoda var amma onu paylaşacağım. Bunları mən Olivia mağazasından əldə etmişəm və çox bəyənirəm. Bunu isə mən bir videoda göstərmişdim. Elsivakikdən əldə etmişdim. 3 manata yenə bunda. Bu fırça dəstəyində məsələ mən də evdə idim. Mən bunu evdən qoydum. Ətirlərim isə Burberry'dən Gudes və Narcis krem ətri idi. Sağ olsunlar. Mən danışdıqca, göstərdikcə kremləri onlar da mənə kömək edirdilər. O xonçaları oradan götürürlər və xonçanın yenisini ora qoyurdular ki, mən onları sizə göstərim. Həm də mən göstərdikcə verirdim. O da orada xumlarımızı göstərirdi. Və burada isə mən artıq başım söhbətə qarışır. Evdəkilərlə söhbət eləyirəm. Nişanın haqqında biz müzakirələr aparırıq. Bəli, maraqlı bir söhbətlər gedir orada, amma heç yadımda qalmayıb ki, biz orada nələrdən danışırdıq. Bilirəm ki, soruşanlar olacaq, ona görə də mən əvvəlcədən deyim. Biz xonçalarımızı Sadaf xonçadan götürmüşük. Həmin bu xonça yeri Yasamal Midada yerləşir. Ondan əlavə olaraq biz orada boş xonçaları 10 manata, dolu xonçalar, yəni bəzənməklə bir yerdə isə xonça özü 10 manat idi. Əlavə bəzədilməsi isə 5 manat. Mən makyaj, paltar xonçalarımı verdim, elə orada bəzəsinlər, gətirsinlər və çərəzi. Qalan şirniyyat, meyvə, paylama konfetlər olanları isə biz özümüz gətirdik və evdə bəzədik. Yəni düşünürəm ki, belə daha yaxşı oldu. Və tumbalar da orada yenə 5 manat təşkil eləyirdi.
Orada düşünürəm ki, mən çox yaxşı qurulub. Ona görə ki, məsələn, siz oradan hər stəkanı da götürə bilərsiniz. Nişan üçün fotozona da götürə bilərsiniz. Eyni zamanda qapının ağzında qoyulan güzgü də götürə bilərsiniz və bunlar hamısını siz götürən zaman təbii ki, sizə endirim olunacaq. Əlavə olaraq bəzədilməsi videoda görmüsünüz. Bəlkə də artıq mənim profilimdə çox qəşəng bəzədilmişdi. Sadəcə bizdə maşında biraz dağılmış ola bilərdi. Ona görə də mən orada yenə gedəndən sonra düzəlişlər elədim, amma orada biraz dağılmış ola bilərdi. Eyni zamanda mən bəyənmirəm məhsulun altında məsələn kley qalanda və s. Ona görə mən elə bəzən video olduğu yadımdan çıxaraq çalışırdım ki, kleylərini çıxardım. Çünki orada çox pis olur. Burada gördüyüm baxım məhsulların əksəriyyətini mən Biodermadan başqa, demək olar ki, əksər baxım məhsullarını mən Rossmann və Olivia mağazalarına əldə etmişəm. Yəni bəzi Isana məhsullarını görürsüz. Yerraşedən olanları isə yenə bunlar evdə məndə var idi, hazır, heç açılmamış bir halda. Ona görə də onları da elə qoymuşdum. Yəni inşallah gələcəkdə də öz evimdə istifadə edəcəm. Bəli, görürsüz, bəzilərini elə orada videodaca çıxardıram kleylərini, çünki xoşuma gəlmir o kleylərin görüntüsü. Əlavə olaraq mən Laparetto'nun ətirli şampun və duş gelini almışdım. Bunların